Daxili İşlər Nazirliyinin Daxili Qoşunlarının Hərbi İnstitutunda kursantların hərbi and içmə mərasimi keçirilib. InfoPlus TV xəbər verir ki, əvvəlcə Ulu Öndər Heydər Əliyevin və vətən uğrunda canından keçən igid oğullarımızın əziz xatirəsi bir dəqiqəlik sükutla yad olunub, dövlət himni ifa edilib. Daxili Qoşunların komandanının müavini General-Mayor İnqilab Muradov tədbir iştirakçılarını salamlayaraq, yeni tədris ilinin başlanması münasibətilə Daxili İşlər Naziri General-Polkovnik Vilayət Eyvazovun təbrik və tövsiyələrini şəxsi heyətə çatdırıb. Qeyd olunub ki, Daxili Qoşunların döyüş yolu, tarixi əməliyyatlarda iştirakı, şəxsi heyətin xüsusi qəhrəmanlıqları və vətən müdafiəsində verdikləri töhfələr dövlətimizin tarixində şərəfli səhifələrdən biridir. Hərbi İnstitutun rektoru General-Mayor Elçin Məmmədov çıxış edərək müasir dövrün çağırış və təhdidlərinə cavab verən ixtisaslı kadr hazırlığının həyata keçirilməsi ilə bağlı tələblərin, əmr və göstərişlərin bundan sonra da yüksək səviyyədə yerinə yetiriləcəyini vurğulayıb. Daha sonra kursantlar vətənə sədaqət andı içiblər. Mərasim şəxsi heyətin təntənəli marşı ilə başa çatıb.